Salam dəyərli izləyicilər, Qarabağın yeni transferi reallaşdıracağı xəbərini vermişdik sizə. Daha doğrusu futbolçu özü bu barədə məlumat vermişdi və bildirmişdi ki, Qarabağa gəlirəm. Hansı futbolçudan söhbət gedir? Trabzonsporun hücumçusu Bengali Fodri Koitadan söhbət gedir. O öz açıqlamasında bildirmişdi ki, mən Qarabağa gəlirəm və biz də dərhal bu məlumatı sizin nəzərinizə çatdırdıq və bildirdi ki, bu məlumatı dəqiqləşdirəcəyik. Qarabağ komandasından bu barədə məlumat almağa çalışdıq. Verilən məlumat isə bizi həm təəssüfləndirdi, həm də təəccübləndirdi, dəyərli dostlar. Bu məlumatı sizin nəzərinizə çatdırım. Qarabağ komandası bu barədə nə deyir? Koita bir müddət əvvəl klubumuza təklif olunub, qiyməti və şərtləri haqda menecerlərindən məlumat da daxil olub, ancaq onun transferi gündəmə gəlməyib, bunun səbəblərini açıqlamaq istəmirik. Yəqin ki, Koita indi yuxu görür və yuxuda gördüklərini real bir söhbət kimi mətbuata açıqlayır. Çox maraqlıdır, ortalıqda bir şey yoxdur, futbolçu Qarabağa gəlirəm deyə bir açıqlama verir. Maraqlıdır həqiqətən. Hər halda, Qarabağ komandası görünür transfer etmək niyyətində deyil və bu seziləndir. Yəni ki, qrupdakı şanslarının aşağı olmasını olmasına görə klubu rəhbərliyi əlavə xərclərə getmək istəmir. Hər halda, əgər Freiburg komandasını məğlub edə bilsə, belə bir sensasiya yardım ata bilsə Qarabağ komandası, ola bilsin ki, hansısa transfer etmək haqqında düşünür və yaxud ilk iki oyunda, yəni Freiburg və Nantla keçirilən görüşü iki oyunun nəticəsinə görə 4 xal qazanmağı bacarsa, qrupdan çıxmaq şanslarının yüksələcəyini nəzərə alıb, klub rəhbərliyi hansısa transferi həyata keçirə bilər. Hər halda bu barədə nəsə bir məlumat olarsa, ilk öncə sizlərə biz çatdıracağıq. Kanala abunə olun, bildirişləri açıq tutun ki, həm verilişlərimizdən anında xəbəriniz olsun, həm də bildirişləri açıq tutmaqla sizin şərhlərinizi ən yuxarıda biz görürük və buna görə də bildirişləri açıq tutmağınız vacibdir abunə olarkən. Bundan əlavə videonun şərhləri bölümündə fikirlərinizi etik qaydalar çərçivəsində yazın və videonu bəyənməyi, dostlarınıza kanalı önərməyi unutmayın. İndi isə hələlik deyirəm, bir neçə saatdan sonra görüşəcəyik. Hələlik, sağ olun.